son vaxtlar rafizlər elm tələbələrinin, bizim elm tələbələrinin videolarını özlərinə sərf edən yerləri kəsirlər, montaj edirlər, lağlağıya çevirirlər və s. Bəzi qardaşlar yayılır da sosial şəbəkələrdə falan, görürlər, onlar narahat olurlar. Mən elə gəlir ki, Allah daha doğrusunu bilir, burada narahat olmağa dəyməz. Nəyə görə? Çünki bu əməl insanın aciz olmasını göstərir, zəif olmasını göstərir. Yəni, bir adam ki, bu şeylərlə məşğul olur, gör o adam nə gündədir. Belə deyim də, Emil, mərd adam, mərd kişi. Heç vaxtı belə şeylərlə cəmaatı aldatmaz yəni. Bu aldatmaq da cəmaatı. Yəni, məsələn, sən söhbət eləmirsən, mən sənin söhbəti kəsib doğrayıram, başqa cür təqdim edirəm. Bu cəmaatı aldatmaqdır. Və bunu edən adam dərhal sən biləndə bunu nə baş verirsən də? Bu nə cılız hərəkətdir, bu nə aciz, bu nə zəifçilikdir, bu nədir də? Yəni, belə dərhal bu gəlir ağla. Ona görə biz deyirik ki, bu heç bir problem yoxdur burada, qoy kəsib doğrasınlar. Bu, bizə xeyirdir. Bu, bizə xeyirdir. Yəni, onlar bunu eləyirlər, başa düşmürlər ki, məsələ belə deyil. Sən bunu eləməklə heç nə qazanmırsan. Sən bunu eləməklə neçə insanın haqqına girirsən və o danışan adamın haqqına girirsən. Və qiyamət günü biz möhtacıq savaba. Ona görə deyirik ki, bu haqqa girməkdir və nəinki eləməsinlər, qoy eləsinlər yəni. Bu bizə xeyirdir, bizim leyhimizədir, əleyhimizə deyil. İkinci məsələ də, yenə deyirəm, bu acizlik əlamətidir, zəiflik əlamətidir. Nə əld elədin ki? Baxıb gülürlər sənə. Vallahi, baxan adam bilirsin nə deyir? İnsan bu qədər, yəni, cılız hərəkət edir. Yəni, insan bu qədər olar, yəni, bu əməl eləsin. Vallahi, oxuyanlar belə deyirlər. Məsələn, görmüşəm, o kəsib doğrayan indi bir neçə nəfərdir də, bunların işidir bu. Aydındır, dərsin əsli video var axı. Videonu görən adam baxır belə deyir, bunu indi kimsə eləyib də, nə gündədir yəni bu adam gör. Gör, nə gündədir adam, yəni belə hərəkətlər eləyir, belə yollara əl atır. O ki qaldı, o qardaşlarımız narahat olmaq belə yox, Rəşad qardaş belə yaxşı görsənmir falan, bir şey yadda saxlamaq lazımdır ki, indi hansı zamanda yaşayırıq, hansı dövrandır. Sən nə qədər də danışsan, vallahi imkanlar əl verir ki, o vəsaitlər əl verir ki, istədiyi şeyləri düzəltsinlər yəni. Bir yolu var insanların düzəltməməyi üçün, əgər narahat olursan, danışmayasan. Və biz də bundan keçməliyik heç vaxt. Ki, danışmayaq, gülərlər bizə, kəsib doğrayırlar. Ondan sonra, yox, mən danışmayayım, güdürlər, kəsib... Biz belə heç vaxt eləməliyik, yəni. Biz ölənə qədər danışacaq, inşallah. O kəsib doğramaq, yəni, deyir, bizə sərf eləyir, yəni. Orada heç problem, mənə gəlir ki, bu məsələ belə şişirtmək falan bu kimi lazım deyil. Bu bizim lehimizədir, yəni, əlhamdülillah.